Mənim adım Faiq Məmmədovdur. Mən ixtisaslı iqtisadçıyam. Özüm bir sıra dövlət qurumlarında çalışmışam. Axırıncı iş yerim İqtisadiyyat Nazirliyinin Təmişəri Açıq Həmdar Cəmiyyəti olub. Ondan əvvəl Mərkəzi Bankda çalışmışam, İpoteka Fondunda. Almaniyada çalışmışam, BMT-nin sənayenin inkişafı proqramının milli ekspertiyəm resurslarına istifadə üzrə. Və burada arxamızda toplaşan insanlar kifayət qədər belə deyim, ziyalı insanlardır. Və onların hər biri həkimi də var, müəllimi də var, tikinti üzrə mütəxəssisi də var, hüquqşünası da var. Yəni bu insanlar kifayət qədər ciddi insanlardır və bu insanlar öz nə etdiklərini bilirlər. Deməli, bizim ümumi tanışların köməyi ilə, şəxsən mənim 2016-cı ildə tanış olduğum, bəzilərinin 10 il əvvəl tanış olduğu Bayramov Fuad Sabir oğluna özünü məkan məhdud məsuliyyətli müəssisənin təchizatçı olduğunu təqdim etmiş və biz ona ümumilikdə 9 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində pul vermişik. Bu vəsait 2017-ci dekabr ayından 2018-ci fevral ayına qədər verilmişdir. Bundan əvvəl də təbii ki, bəzi işlər olmuş, məbləğ çox kiçik olmuşdur, amma yekun kiçik, böyük məbləğ. Biz buna niyə görə vermişik? Çünki bu şəxsin iki dənə şərtimiz var idi. Bu məsələdə qoyulan vəsaitləri o bizi inandırırdı ki, halal işlərə sərf olunacaq və dövlət qarşısında olan bütün öhdəliklər, vergiləri deyə dövlətə ödəniləcək bütün məbləğlər maksimum belə deyim də tam düzgün şəkildə ödəniləcəkdir. Bunları dəqiqləşdirdikdən sonra şəxsən mən 6 ay bu araşdırma apardıqdan sonra Fuadın məkanla hansısa əlaqələrini dəqiqləşdirdikdən sonra bəzi sənədlərə baxdıqdan sonra öz vəsaitlərimizi ona etibar etməyə başladıq. Əvvəl məbləğlər kiçik olub. Sonradan etibar qazanıldıqdan sonra bəzi araşdırma işləri aparıldıqdan sonra biz vəsaitimizi etibar etməyə başladıq. Bəzilərimiz öz Bu etibar o qədər yüksək oldu ki, öz evlərini, maşınlarını satmalı oldu. Yəni belə deyə satdığı halda o vəsaiti etibar eləyə oldu. Xülasə bu məbləğ verildi. Və Fuad bunları məkan MMM-in 18 fərqli obyektdə binaların tikintisini qeyd edərək bizdən vəsaitləri alırdı. Kifayət qədər ciddi, səlahiyyətli şəxslərin adları çəkilirdi və bu adlar çəkildikdə biz də araşdırırdıq və biz də bu yəni, şəxslərin həqiqətən də mövcud olduğunu və bu işlərin apardığını müəyyən edirik. Daha sonradan Prezident aparatının rəsmi olaraq yəni, təqdim etdiyi siyahıda məkan MMM-in digər Azərbaycan vətəndaşları tərəfinə zərər verən şirkət olduğunu yəni, biləndən sonra biz daha da əmin olduq ki, bəli, bu şirkət həqiqətən də bizə zərər vurmuş şirkətdir. Və bizim şəxsən mən 2018-ci bu hadisə baş verdikdən sonra 2018-ci ildən bu məsələ ilə bağlı cənab prezidentə, birinci vitse prezidentə, baş prokurorluğa, Daxili İşlər Nazirliyinə, Ombudsmana, digər nə qurumlar varsa bütün qurumlara müraciət etdim. Amma çox təəssüf ki, deməli 1 aprel tarixinə qədər, 2019-cu il tarixinə qədər heç bir səs çıxmadı. 1 aprel tarixində biz gəldik növbəti müraciətimiz olaraq Prezident aparatına Fuad Ələsgərovun qəbul günü idi. Fuad Ələsgərovun qəbulunda olduq. Şəxsən mən və Xusan və digər 12-yə yaxın zərər çəkmiş şəxslər var idi orada və bu kütləvi müraciətimizi siyahı verdi, imzalı siyahı. Müraciətimizi gördükdən sonra Prezident aparatında Fuad Ələsgərovun yəni rəhbərlik etdiyi şöbə bizim sənədləri bizə sənədləri götürdü, qeydiyyata aldı və 4 aprel 2019-cu il tarixində Baş Prokurorluğa və Daxili İşlər Nazirliyinə getməyimizi bizdən xahiş etdi. Biz 50 nəfərə yaxın şəxslə 4 aprel tarixində Baş Prokurorluğa getdik, onlardan məsələnin nə yerdə olduğunu öyrənməyə çalışdıq. Onlar bizi təxminən 10 nəfərlik heyətlə Kamal Qılıcov özü şəxsən qəbul etdi və bu məsələnin bir həftə ərzində həll olunacağını xahiş etdi. Biz təbii ki, pulumuzu şəxsən mən, Azər, Pərviz və digər şəxslər bu pulu Fuada verib. Bu pulu biz elə-belə verməmişik, inanıb vermişik. Amma biz bilirdik ki, pulu vermişik məkan şirkətinə. Və bizim tələbimiz əslində indi bu bizim belə deyim təkidlərdən, belə deyək, qurumlara çox sıx müraciətlərimizdən sonra ev dustaqlığında olan Fuad Bayramov, deməli deyilənə görə həbs olundu. Ev dustaqlığının vaxtı çatmamış. Və o Kürdəxanaya göndərildi. Təbii ki, bundan əvvəl də Fuad Bayranov bir epizod üzrə həbs olunmuşdu. Baxmayaraq ki, kifayət qədər burada olan şəxsən əksəriyyəti müraciət eləmişdi bütün qurumlara, amma heç bir münasibət bildirilmirdi. Yalnız bu kütləvi bizim belə deyim, dövlət qurumlarına gedişimizdən sonra bu məsələ aktivləşdi və vəziyyətin gərgin olduğunu görərək o həbs olundu. Bizim yəni sözümüz cənab prezidentə və birinci vitse prezident Mehriban xanım Əliyevayadır.
biz dövlətimizin daxili və xarici siyasətini daim dəstəkləmişik. Mən şəxsən özüm ölkə daxilində və ruh xaricində olan bütün tədbirlərdə Azərbaycan adını layiqincə təmsil etməyə özüm üçün şərəf bilmişəm. Burada həkim yoldaşlarımız var, burada elm yoldaşlarımız, təhsil işçilərimiz var. Bütün bu yoldaşlar dövlətin siyasətinin arxasında durub və biz çox fəxr edirik ki, xüsusilə son zamanlar cənab prezidentin yürütdüyü bu sosial siyasət insanların rifahının yüksəlməsinə, eyni zamanda insanların Azərbaycancı günü-gündən inkişaf etməsinə səbəb olur. Bizim müraciətimiz cənab prezidentədir. Cənab prezident, hörmətli birinci vitse prezident Mehriban xanım Əliyeva, bizim sizdən başqa sözümüzü deyəcək bir nəfər yoxdur. Faktlar sübut edir ki, o bu şəxslərin məkan məhdud məsuliyyətinin məsələnin arxasında kifayət qədər böyük güc qurub. Biz bu gücün təbii ki, sizin göstərişinizlə, sizin dəstəyinizlə bu məsələlərin öz həlli tapacağına inanırıq və biz çox istərdik ki, kiçik bir, bizim yəni, təxminən 100-ə yaxın zərər çəkmişimiz var. Mənim burada qohumlarım var, qardaşlarım var, bir yerdə oxuduğum yoldaşlar var, uşaqlıq dostlarım var, burada analarımız, bacılarımız var, bunlar hamısı ağlar qalıblar. Biz bir ildir ki, biz keçən ilə Novruz bayramını, bu ilin Novruz bayramını biz normal keçirə bilmədik. Biz çox xahiş edirik. Digər şəxslər necə öz ailələrində öz bayramları qeyd edirsə, biz də rahatlığa çıxmaq istəyirik və biz də istəyirik ki, bizim bu müraciətlərimiz effekt olsun və bizim halal pullarımız qayıtsın. Biz kiminsə pulunu istəmirik. Biz heç kimin puluna göz dikməmişik. Biz öz halal pulumuzu istəyirik və çox xahiş edirik ki, buna cənab prezidentin, birinci vitse prezident Mehriban xanım Əliyevanın xüsusi göstərişi ilə bu kifayət qədər ciddi araşdırılsın və bizim olan halal pullarımız xüsusən Məkan MMM-dən alınaraq bizə təqdim olunsun. Təbii ki, Məkan MMM bunu, yəni bəzi fuadı dustaq olduğu zamanda, sonradan da ev dustağına çıxdığı sonra da onunla görüşüb bəzi məcburi səs yazıları göndərib. Əvvəl fuad deyirdi ki, bəli, mənim məkan şirkətindən alacaqlarım var, amma bəzi təzyiqlərdən sonra o gəldi, dedi ki, mən pulu batırmışam. Yəni burada kifayət qədər çox faktlar var. Biz çox istərdik ki, bu məsələlər araşdırılsın və insanların halal pulları qaytarılsın. Çox sağ olun. Buyurun. Bu qədər insan həmin şirkəti necə tapdı və bu qədər insan misal üçün əvvəl bu boyda məbləğ yox idi. Şəxsən mən misal üçün dostum vasitəsilə, misal üçün doktor Pərviz vasitəsilə tanımışam Fuadı. O da onun həkimi olub. Mən sonradan Pərviz vasitəsilə onu tanımışam və belə-belə bizdə bu inam yaranıb. Mən öz belə deyim, qohumlarıma demişəm belə bir iş var və belə-belə bizim ümumi inamımız əsasında biz bu insana etibar etmişik. Və insanlar bu etibardan əgər sui-istifadə edib bizim halal pulumuzu belə deyək ki, qəsb ediblərsə, dövlət qurumlarının biz belə deyim, obyektiv yanaşmasını çox istəyirik və çox istərdik ki, insanlar bu halal pullarını alıb rahatlığa çıxsınlar. Siz həmin şirkətdə bu qədər adam faizi kimi fəaliyyət edir? Xeyr, biz həmin şirkətə sırf etibar əsasında öz vəsaitlərimizi vermişik və bu sadəcə elə belə olmayıb. Biz o şirkətlərə məsələn vasitəsilə 5-6 nəfər verir. Məsəl üçün biz gedib bu obyektlərə baxmışıq. O obyektləri görmüşük və o obyektləri gördükdən sonra siz mən şəxsən hər hansı bir böyük tikilinin ərazisinə gedib girə bilmərik. Bu adam gedib konkret o adamların ərazilərinə girirdi, onları bizimlə tanış edirdi, tikilən binalar, ora nələr qoyulacaq, nə yəni belə deyim, vəsaitimiz hara yönləndiriləcək. Bu məsələlər hamısı belə deyim də göz görə-görə həll olunub. Şəxsən mən özüm həmin o belə deyim məkan şirkətinin bir neçə adlar hallanır. Burada Məmməd müəllim var, səhv etmirsə Əliyevdir. Rüstəmov Ramin Pənah oğlu var və Fəqan adlı şəxslər var. Bu şəxslərin Fuadla iş birliyinin olmağının da sübut edən kifayət qədər yəni belə deyim dəlillər var. Bu dəlilləri təbii ki biz istintaq orqanlarından da vermişik və çox inanırıq ki istintaq orqanları buna belə deyim ədalətli yanaşacaq və biz çox istərdik ki cənab prezident İlham Əliyev birinci vitse prezident Mehriban Əliyeva buna xüsusi göstəriş versin. Çünki onlar da bir valideyndilər, onlar da babalardılar, nənələrdilər və onların da özlərinin həm övladları var, həm nəvələri var. Və burada olan insanları da onlar bacı qardaşları hesab eləsinlər və bizə maksimum çalışsınlar ki, bizim öz haqq sözümüz belə eşidilsin və bizim belə deyək halal pullarımız geri qayıtsın. Biz indiyə qədər heç kimə belə deyim pul tələsi qurmamışıq. Heç kimə belə deyək də biz pis bir hərəkətlər etməmişik və burada olan ziyalılar öz halal pullarını istəyirlər ki, yəni o vəsaitlərini götürsünlər və belə deyim normal həyatlarına qayıtsınlar. Mən şəxsən bu məsələ ilə bağlı şahid qismində dindirilmişəm.
Mən müəyyən xarici, yəni belə deyim də, təşkilatlarla əməkdaşlığım var. Mənə stop qoyulduğuna mən xaricə gedə bilmirəm. Təbii ki, mən anlayıram. Mən şahidəm bu məsələdə. Ona görə mənə stop qoyulub. Amma mən çox istərdim ki, Azərbaycanımız üçün mən yəni belə burdakılar bir çox işlər görə bilərdilər və görürlər də. İnşallah bu problem həll olunduqdan sonra da onlar görəcəklər. Biz çox istərdik ki, necə ki indiyə qədər biz öz belə deyək fəaliyyətimizi Azərbaycan üçün görmüşüksə, bundan sonra da işimizi davam etdirək. Başqa bizə yəni belə zərər çəkmişlər də var. Məsələn, bəli buyurun deyə bilərlər. Mən bir şey deyim. Mən sual verim, ona görə sual verim. Siz həmin o məbləğləri həmin təşkilata deyək, şirkətə deyək, nağdi şəkildə ötürmüsünüz yoxsa necə? Nağdi, qəbizsiz. Əllə. Qəbizsiz və notarisiz. Bəli. Sonra bir şey deyim. Yadınızda bircə şey saxlayın ki, bac olun. Bunun hər birinin arxasında neçə ailə psad əzab çəkir. O pul elə belə pul deyil, mənim bir elə pulum hardadır? Qohum, qardaş, bacı, ev, maşın, hamısını satıb qoymuşuq oraya ki, burdan biz dividend götürək. Amma bu əksinə olub bax. İndi hamısı şikəstdir. Hamı şikəst. Mən müalicəyə gedəmirəm. Ürəyimdən açıq əməliyyat olmuşam. Öz evimi satıb gəlib onu elətdirmişəm. İndi də ayağım qangren eləyir. Məndə həkimə getməyə pulum yoxdur. Bu cür insanlara zülüm vermək olar. Bəs adam deyirmi ki, bu pulu mən haraya yönəldim? Əvvəl bu adam, gözəl sual verirsiniz. Əvvəl bu adam dedi ki, mənim pulum məkan şirkətindədir. Və hətta biz məkan şirkətinin rəhbərliyi Rafiq müəllimlə onu, o deyirdi ki, məni Rafiq müəllimlə görüşdürün və s. Biz o, yəni, o imkana da malik idi ki, o görüşü təşkil eləyək. Amma bir hadisə baş verir ki, Fuad Bayramov bir müddətlik itdi aradan olmadı. Sonra gələndən sonra dedi ki, əvvəl deyirdi ki, o mən pulum şirkətdə pulum alacağım var. Onlar mənə pul verməlidirlər. O görüşdən sonra nə baş verdisə, adam gəldi dedi ki, məni bütün pulum mən batırmışam. Mənim məkandan heç bir alacağım yoxdur və mən pulu sizə mən qaytaracağam. Və bu batırdığı nöqtəni göstərmir. Heç bir nöqtəni göstərmir, heç nə demir və nöqtə ad şəklidir. Onu biz burada deyə bilmirik. Elə adamın adı çəkilir ki, deyə bilmir. Onu ancaq prezidentə deyirlər. Yəni, təbii ki, biz istintaq orqanlarına bu barədə məlumat vermişik, məktublarımızda bu barədə bildirmişik, açıq aydın. Yəni, belə deyim, burada insanların itirəcək... Eytimal edirsinizmi ki, o pulu onun əlindən hansısa iri rantlı məmur alıb? Bəli, o, bəli. Yəni, o elə də biz bilirik. Əlbəttə alıb bu. Çünki bu əvvəl, əgər bu insan qorxmadan deyirsə, mən şirkətdən alacağım var, sonradan bu deyirsə ki, mən bu alacağım yoxdur buradan. Demək ki, burada bunu yəni fiziko ya təzyiqə məruz qoyublar ya bunu qorxudublar ki, bu belə bir yəni məsələn deyil. Bir elə məqləb bir ayın içində. Məsəl üçün bizim əməkdaşlar ağsaqqaldı, xüsusanda bu dəfələrlə müraciət ediblər dövlət qurumlarına. Ehtiyac varsa onlar da desinlər. Heç bir reaksiya yoxdur. Kim məktub yazır, məktublara cavab verilmir. Məhkəmə qərar verib, məhkəmə ancaq bir epizod üzrə məsələni aparıb. 30 mart 2018-ci il tarixində Fuad həbs qəti imkan tədbiri seçilir. Deməli, müraciət əsasında 2 apreldən həbs qəti imkan tədbiri seçilir. 27 iyulda bu ev dustağlığına buraxılır.